Azərbaycanda həyata keçirilən iqtisadi islahatlar regionların inkişafı üçün geniş perspektivlər açıb. Sənaye, aqrar bölmə inkişaf edir. Kənd təsərrüfatı məhsulları istehsalı ilbəil artırılır. Yeni iş yerləri açılır. Regional inkişaf tədbirlərinin davam etdirilməsi istiqamətində geniş imkanlar yaranır. Kənd təsərrüfatının əsas sahələrindən olan heyvandarlıq, bitkiçiliyi, əkinçiliyi, bağçılıq diqqət mərkəzində saxlanılır. Bunların nəticəsidir ki, Şabran rayonu da ötən il iqtisadiyyatın bütün sahələrini yüksək göstəricilərlə başa vurub. Şabran rayonu 1930-cu ildə təşkil olunub. Bu ərazi dəvə karvanlarının dayanacaq yolu olub. Burada həftə bazarları keçirilib. Rayon 1944-cü ilədək dəvəçi bazarı. 1944-63-cü illərdə Dəvəçi rayonu adlandırılıb. 2010-cu ildən rayonun tarixi Şabran adı bərpa olunub. Rayonun ərazisi düzənlik dağ ətəyi və dağlıq zonalardan ibarətdir. Min illərlə yaşı, şəhərlər şahı, Quran torpağıdır, ocaqdır Şabran. Min illərlə yaşı, şəhərlər şahı, Şabran tarixlər şahidi, mərdlər oynarın, vətən qanasıdır, bucaqdır Şabran. İki 2013-cü ildə rayonda kənd təsərrüfatı bitkilərinin əkin sahəsi 16.310 hektara çatıb. Bundan 12.679 hektarını dənli paxlalılar, 122 hektarını kartof, tərəvəz, bostan, 2127 hektarını bağlar və üzümlüklər təşkil edib. Ölkəmizin ərzaq təhlükəsizliyi ilə tam təmin edilməsi, kənd təsərrüfatının prioritetliyi, melorasiya, irrigasiya layihələrinin yerinə yetirilməsi, taxılçılıq üzrə iri fermer təsərrüfatlarının yaradılması, torpaq sahələrinin əkin dövriyyəsinə daha geniş cəlb edilməsi əsas vəzifələrdəndir. Göründüyü kimi, hal-hazırda yaz tarla işlərinin qızğın vaxtıdır. Bunu ilə yanaşı, hal-hazırda əkin sahələri, bağlar, taxıl, hamısında qızğın suvarma aparılır. Kanallarımızda da bizə lazım olan qədər su var. Biz bu su istifadəçilərini suvarma su ilə təmin eləmək üçün oktyabr ayından başlayaraq bütün suvarma kanalları, kollektorlar, beton arxlarımız, qurğularımız hamısında təmir işləri görülüb. Hal-hazırda biz yaz suvarma mövsümünə hazırıq. Bizim sahələrdə mexanizmlərimiz bu işləri görməkdə davam edir. Suvarma işləri ilə yanaşı, kanallarımızda da, qurğularımızda da təmir işləri görülməsi müntəzəm surətdə davam etdirilir. Keçən il rayonda 63 milyon 487 min manatlıq heyvandarlıq, 14 milyon 134 manatlıq bitkiçilik, o cümlədən 2 milyon 800 manatlıq meyvəçilik və üzümçülük məhsulları istehsal olunub. Rayonun ümumi məhsul istehsalının 27,2%-ni kənd təsərrüfatı təşkil edib. Son 5 ildə kənd təsərrüfatı məhsullarının istehsalı 1,6 dəfə, son 10 ildə isə 4,8 dəfə artıb. 2013-cü ildə 27,8 min ton taxıl, 537 ton kartof, 7539 ton tərəvəz və bostan bitkiləri istehsal edilib. 2007-ci ildə təsərrüfatı yaratmışam. Ondan ilk öncə də mən bu işlərdə məşğul idim. Balaca kiçik bir texnika özüm özəlləşdirdim, aldım, yığdım, servis kimi yaratdım və məşğuliyyətimi taxılçılığa aid qurdum. Yəni ki, bununla əlaqədar demək olar 2007-ci ildə toxumçuluq yaratdım, torpaqları aldım və inkişaf elətdirirəm. Hal-hazırda da o işlə məşğulam, yüksək toxum növləri yetişdirirəm, yəni orada böyük təcrübəyə malikəm, qobustan sort çox effektlidir bu hal-hazırda və
Bir de Cəlləbad 19 arpa sortu. Bu sortlar bizim bu iqlimə çox uyğundur. Yaxşı məhsuldarlıq almaq olur. Rayonda 6 fermer təsərrüfatı toxumçuluq üzrə ixtisaslaşıb. Bu təsərrüfatlarda ötən il 3285 ton toxum istehsal edilib. Fermerlər cari ilin məhsulu üçün 14630 hektar sahədə taxıl əkiblər. Bu da ötən illə müqayisədə 2276 hektar çoxdur. Fermer Yasin Ələskərov 7 ilə yaxındır ki, Uzunboyat kəndində özəl toxumçuluq təsərrüfatı yaradıb. Taxıl toxumlarını əsasən Qobustan Dövlət Toxumçuluq Təsərrüfatından alır. Keçən il hektardan 42 sentiner məhsul əldə edib. Bu ildə həmin göstərici gözlənilir. Burada istehsal olunan elit toxumların hesabına təsərrüfat fermerlərin etibarını qazanır. Ona görə də alıcı problemi yoxdur. Leasing yolu ilə yeni texnikalar almışam, çiləyici aqregat almışam, Belarus şum traktoru almışam, Türkiyə istehsal olan kötan almışam, kombayn almışam, Rusiya istehsalı olan, ondan sonra taxıl səpən, yeni Türkiyə istehsalı olan taxıl səpən aqregat almışam. Qulluqsuz heç nə əldə etmək olmur. Heç nə nail olmaq olmur. Mən bu dağa gördüyünüz o aqregatla bütün taxıl sahələrini azot səpmişəm. 154 hektara, 54 hektara arpa ekmişəm, 100 hektara qobustan sortu buğda ekmişəm. Agroservis Texniki Xidmət Mərkəzi fermerləri tələb olunan texnika ilə təmin edərək maddi texniki bazasını xeyli yaxşılaşdırıb. Agroservisin filialının inzibati binası və ambarı istifadəyə verilib. İl ərzində 825 nəfər torpaq mülkiyyətçisi və fermer təsərrüfatına xidmət göstərilib. Ötən il Şabran rayonunda 73,5 hektar meyvə, 8 hektar yeni üzüm bağları salınıb. Meyvə bağları 1740 hektara, üzümlüklər isə 400 hektara çatdırılıb. Bağlardan 976 ton meyvə, 878 ton üzüm yığılıb. Turaz Məhdud Məsuliyyətli Cəmiyyəti 350 hektar sahədə meyvə bağları salıb. Meyvəçiliyin iqtisadi əhəmiyyəti onun yüksək gəlirli sahə olmasındadır. Quba Xaçmaz bölgəsində həm tumlu və çəyirdəkli bitkilərin becərilməsi, həm də bu bitkilərin məhsulu hesabına müxtəlif məmulatların emalı ilə məşğul olan təsərrüfatlar yüksək rentabilliklə işləyirlər. Qabaqçıl ixtisaslaşmış meyvəçilik təsərrüfatında bu sahənin rentabilliyi daha yüksək olur. Bağçılığa olan meyil son vaxtlar biraz da artıb. Ancaq ki, əsas maraq bu dəqiqə bu müasir texnologiyaların tətbiqindən irəli gəlir. Çünki müasir texnologiyanın tətbiqi həm məhsuldarlığa, məhsulun çeşidlərinə çox böyük təsir göstərir, effekt. Yəni, bazarda rəqabət qabiliyyətli məhsul yetişdirmək mümkündür. Köhnə metodlarla bunu biz heç cür əldə eləyə bilmirdik. Ancaq bugün gördüyünüz bu sahələr ki var, burada əkilindən tutmuş, çeşidlərin seçilməsindən tutmuş bugünkü xidmətə kimi hər bir şey qabaqcadan planlaşdırılıb. Son nailiyyətlər, son belə müasir texnologiyalar nəzərə alınmaqla həyata keçirilir. Burada bütün bağlar damlama sistemi ilə təmin olunub. Artıq yəni əski köhnə bizim suvarma sistemləri, ənənəvi sistemlər hamısı aradan qalxıb. Çünki bu sistemin üstün cəhətlərindən biri odur ki, bütün gübrələmə, əlavə yemləmə hər bir şey damlama sistemindən verilir burada. Əl əməyi demək olar ki, aradan qaldırılır tamamilə. Bütün işlərin əksəriyyəti mexanikləşdirilmiş qaydada aparılır. Qabaqcadan torpağın kimyəvi analizləri aparılır, tərkibi, hansı gübrələrə ehtiyacı var, onlar hamısı öyrənilib və bunun əsasında proqram tərtib olunur ki, hansı müddətdə hansı gübrələrlə sahələr təmin olunmalıdır. Meyvənin tərkibində olan hormonlar, efir yağları orqanizmdə iştah əmələ gətirir. Bədənin ağırlaşmasının qarşısını alır, qocalmanı ləngidir. Eyni zamanda orqanların funksionallıq fəaliyyətini gücləndirir. Baş verə biləcək xəstəliklərin qarşısını alır, orqanizmin xarici təsirlərə davamlılığını yüksəldir. Həmin bu meyvələr hamısı yerli meyvələrdir. Kənardan gələn ağaclar yoxdur.
Həm su varması da gedir damlama üsuluna. Gördüyünüz bu alma bağının da üstü Gransimit sortudur. Çeşidi Gransimitdir. Onun da üstünün bağlamasını, tülünün bağlamasında ondan istifadə edirik ki, gün onu vurmasın, saraltmasın. Qışa qalsın. Həm saralanda qışa qalmır, içərisi boşluq əmələ gəlir. Həm də dolu düşəndə, yağış düşəndə onu məhv eləməsin. Agrotexniki qaydalar əsasında torpaq becərilir. Ziyan verici və xəstəliklərə qarşı mübarizə aparılır. Budamanın tətbiqi ilə ağacın hündürlüyü və çətirin həcmi məhdudlaşdırılır. Çiçəklərin yaz şaxtasından qorunması təmin olunur. Vegetasiya dövründə qidalandırıcı gübrənin tətbiqi ilə vegetativ zoğların əmələ gəlməsi prosesi sürətləndirilir. Torpağı qeyri-münbüt, zəif, rütubətli, vegetasiya dövrü uzun və isti olan şəraitdə bitki tez, torpağı rütubətli, münbüt, vegetasiya dövrü qısa və çətin olan şəraitdə gec məhsul verir. Təsərrüfatımız çox sahəlidir, əsasən meyvəçilikdir. Giləməyvə istehsalından məşğul olur. Gördüyünüz bu sahədə bu baxdığımız indiki alma bağı ən son demək olar ki, bir metodla salınmış bağdır. Bir 15 gündən sonra bağın üstünü biz tamamen örtəcəyik burada. Yəni burada günəş şüasından qorunmaq üçün, dolunun qarşısını almaq üçün və ya zərərvericilərdən qorunmaq üçün bağın üstünü biz örtürük və gözəl effekt alınır. Çox belə necə deyim, yaxşı məhsul istehsal edə bilirik burada. Sahələrimizdə alma da əsasən heyvadır, armud və müxtəlif çeşidlər var. Hamısı, yəni təkcə alma 7 növ alma yetişdirilir burada. İyun ayından başlayaraq noyabr ayının sonuna dək alma burada istehsal olunur. Ondan sonra qaysı var, gavalı bir neçə çeşiddə gavalımız var. Bayaq vaxtımız sahələrdə kişmiş üzümü yetişdirilir. Üzümlərimiz əsasən süfrə sortudur. Və bu ildən inşallah kişmiş istehsalı üçün də lazım olan bütün avadanlıqlar alınıb gətirilib, indi onları da quraşdıracaq. Bu il şabran kişmişini də inşallah alıcılarımıza təqdim edəcəyik. Çiyələk, şaftalı, albalı məhsul verməyə tez başlayan meyvələrdəndir. Ona görə də bu bitkilər tez qocalır və sıradan çıxırlar. Alma və armud kimi məhsul verməyə gec başlayan sortların ömrü nisbətən uzun olur. Agrotexniki əməliyyatın, budamanın, müxtəlif gübrələrin, fizioloji fəal maddələrin təsiri ilə bitkinin cavanlıq və qocalıq dövrü nizamlanır. Meyvə, giləmeyvə orqanizmdə turşuluğu neytrallaşdırır, orqanizmin zülalı mənimsəməsinə kömək eləyir. Çiyələyin gilələrindəki olan mineral birləşmələr orqanizmdə möhkəmlik yaradır. Körpələrin sümük toxumalarının normal inkişafını təmin edir. Çiyələyin, moruğun gilələrindəki kalsium oksidin miqdarı çörək, ət və yumurtadakından çoxdur. Üzümçülük kənd təsərrüfatı istehsalının ən çox kapital tələb edən sahəsidir. Azərbaycanda mövcud təbii iqlim şəraiti respublikada üzümçülüyü daha da inkişaf etdirərək istehsalının artırılmasına imkan verir. Turaz Məhdud Məsuliyyətli Cəmiyyətində çeşidli, yüksək keyfiyyətli üzüm yetişdirilməsi üçün görülən işlər, şərabçılıq və digər emal müəssisələrinin tələbatının yerli istehsal hesabına ödənilməsinə xidmət edir. Heyvandarlıq kənd təsərrüfatının ənənəvi sahələrindəndir. 2013-cü ildə fermer və fərdi təsərrüfatlarda malqaranın sayı 24.443 başa, davarların sayı 47.124 başa çatıb. Rayonda malqaraya baytarlıq xidməti, xəstəliklərə qarşı mübarizə işi lazımı səviyyədədir. Maarifləndirmə işləri aparmışıq.
Cəmaat özü də bilir ki, təsərrüfatlara baytarlıq qayğısı lazımdır, baytarlıq xidməti lazımdır. Yanvar, fevral ayında qara yara ilə xəstəliyinə qarşı peyvəndləmə, bürsülyoz xəstəliyinə qarşı müayinələr aparmışıq. İtlərdə quduzluq xəstəliyinə görə peyvəndləmə işlərini başa çatdırmışıq. Hal-hazırda gözləyirik Respublikadan daba vaksini göndərilsin, daba vaksinasiyasına başlayaq. İndiki dövrdə malqara yaxşı yemlənməlidir ki, səhər çölə çıxanda o sulu otlardan yeyib köpmək olmasın malqarada. Timpaniya deyilir elmi dildə, el arasında malqaranın köpməsi. Əsas hal-hazırda heyvanları timpaniyadan qorumaq lazımdır. Bunun üçün səhər-səhər qaba yemlər verilməlidir, axşamlar qüvvəli yemlər verilməlidir ki, malqara tövlədən ac şəkildə çıxmasın otlağa. Mən fermerlərə arzum odur ki, əgər təsərrüfat saxlayırlarsa, normal saxlasınlar ki, onun xeyrini görsünlər. İri buynuzlu heyvanlarda brisilyoz, qara yara və digər xəstəliklərə qarşı peyvənd işləri vaxtında aparıldığından malqara arasında yolxucu xəstəliklər qeydə alınmayıb. Qabaqlayıcı profilaktik tədbirlər daim diqqətdə saxlanılır. Dəvə öz həyat tərzi baxımından insanlarla münasibəti çox həssas və diqqətlidir. Sahibini asanlıqla anlayır, onu eşidir və göstərişlərini yerinə yetirir. Dəvə ətindən sarılıq, şəkərli diabet, sonsuzluq kimi xəstəliklərin müalicəsində istifadə olunur. Yüksək keyfiyyətli süd məhsulu var. Dəvə ilə bağlı xalq inamları, sevgisi və duyğuları zaman-zaman musiqi dilinə çevrilib günümüzə qədər yaşayıbdır. Elə bugün Şabranda gördüyümüz dəvələr də bu məqsədlə burada bəslənilir. Hər bir bayram şənliklərində Şabranlılar kiçik bir dəvə karvanının hərəkətini izləməklə uzaq keçmişimizi yada salırlar. Axı dəvələr bir dəfə keçdiyi yolu əsla unutmur. Biz təsərrüfatda mal xeyvən saxlayırıq, mal qoyun. Bundan yanaşı dəvələrdə saxlayırıq. 2007-ci ildə Abşeron rayonundan, Qobu kəndindən də 4 baş dəvə gətirmişik. Hal-hazırda 8 baş dəvəmiz var. Dəvələri saxlamaqdan məqsəd tədbirlərdə, dəvələri aparıb tədbirlərdə iştirak eləmək. Sonra dəvələrin tükündən, südündən xəstələr üçün istifadə edirlər. Qurban bayramlarında ətindən istifadə edirik. Sonrasındakı dəvə saxlamağın heç bir çətinliyi yoxdur. Ona görə təsərrüfatda dəvədə saxlayırıq. Bu ərazidə, bu bölgədə dəvə olmadığına görə gətirmişik. Hələr heç bir çətinliyi yoxdur. Dəvə hər bir otu yağlı tikənlə qidalanır. Olmasa lənbə, hansı ot oldu, yiyir. Heç bir çətinliyi yoxdur. Nə qışda çətinliyi var, nə yayda onların. Onlar üçün ərazi olsa, bəsdir. Şübhəsiz ki, əldə olunan bu müsbət nəticələr aqrar sahəyə dövlət dəstəyi nəticəsində mümkün olub. Keçən il sahibkarlığa kömək milli fondu tərəfindən kənd təsərrüfatı ilə məşğul olan 7 fiziki və hüquqi şəxsə 3 milyon 77 min manat kredit verilib. Şabranda istehsal xidmət sahələri genişlənir. Deməli, yaxın gələcəkdə rayonun əmək qabiliyyətli hər bir sakini daimi və yüksək məvacibi olan etibarlı iş yerləri ilə təmin olunacaqlar.